Tərtəri Şıxarq qəsəbəsində məcburi köçkünlər üçün Novruz şənliyi keçirilib. Qaçqınlara və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi Beynəlxalq Muğam Mərkəzinin Tərtər və Ağdam rayonlarının icra hakimiyyətlərinin dəstəyi ilə keçirilən mərasimdə iştirakçılar öncə Marağa 150 abidəsinə baş çəkiblər. Daha sonra qaçqınlara və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rzayev qəsəbədə məcburi köçkünlər üçün yaradılan şəraitlə tanış olub. Bayram mərasimi Novruz adət-ənənələrinin nümayişi ilə davam edib.